Fərid kimdir? Dostumda o qoyub nömrəsini. Aha. O satdırmır evi. Aha. Fərid kimdir qızım? Zar müəllim o satdırmır evi. Qızım, məni qana salma, başına dönüm sənin. Məni qana salma, ürəyim. Mən inşallah da deyiləm, onun yoldaşı da deyiləm. Heç kim deyiləm. O kimdirsə, səni yoldan çıxardırsa, Allah yox. obyekt eləyək, sən orada oturub ancaq pul sayacaqsan. Bilirsiniz onu niyə dedim? Onu deyirəm ki, yəni əlimə kirayə gəlməsə, obyekt açım özümə, obyektdə oturum, pul qazanırım. Bu ağılları sənə kim verir, başına dönüm? Özüm fikirləşəm, bir dənə salon açmaq istədim. Sonra dedim ki, mən salon işlədə bilməyəcəm. Vallahi bu məni qana salacaq. Allah haqqı məni qana salacaq. Ay Fərid, eşidirsən məni? Alo. Bəli. Salam Fərid. Salam, salam. Fərid, siz bu qıza nə vədlər vermişsiniz ümumiyyətlə? Mən bilmək olar. Özü orada özümə soruşsuz daha yaxşı. Mən qıza heç bir vəd verməmişəm. Prosta deyib, evimi satmaq üçün mən belə deyim də, köməkli ilə evimi paylaşım, başqa heç bir şey, evimi paylaşmışam, gözümün qabağında heç şey yox. Bəs deyir ki, güya sən demirsən ki, gedək obyekt açaq, sən orada heç nə eləməyəsən, əlini ağdan qalaya vurmayacaqsan. Mən eşitmişəm. Sən deməmsən, mən eşitmişəm. Mən belə sıxmasını eşitirsiniz, Arba. Yəni, mən Yunusabı əsriyə gedirəm, o obyekt açdı, açmadı, heç mən burada olmayacam. Mənim üçün heç bir ta foto yoxdur, obyekt açdı, pulun ağardı, neynədi. Yəni, burada hamı da məni yaxşı tanıyır, başqa heç bir şey. Yəni, mən nə vecimə, obyekt açdı, neynədi, ağardı. Yəni, bu qədər, füsür. Evi mən özüm satıb yaxından almışdım. Xanımla da danışdım. Fərqi nədir ki, xanım? Mən şəxsən buna inana bilmirəm, qardaş. Niyə inana bilmirəm? Yox, fisyo deməklə deyil. Sabah gedirsən əskəriyə, get yolun açıq olsun. Sağ-salamat get, sağ-salamat qayıt gəl gələn. Allah yolunu açıq eləsin. Get qayıt ailənin evinin yanına. Yəni bu qızın ruhu, başı, sözü, özü üstündə deyil, qardaş. Siz bundan niyə belə istifadə edirsiniz? Bu orada sığınacaqda qalır, bu orada sığınacaqda qalır, ona görə qalmır ki. Yox, siz bir dəqiqə qulaq asın. Sığınacaqda qalır, ona görə qalmır ki, bu adamın aparıb evini satdırasınız, sabah onun pulunu yeyəsiniz, sabah oradan kimsə bunun pulunu yesin, sonra desin ki, itirdik pulu, hara qoymuşdun tut xanım, gecə oğru gəldi, ağzını tutdu kimsə onun orada, yıxdı yerə pulunu əlinə götürür. Sən özünə cavab deyilsən, bala. Bu şeylər sabah orada baş versə, kimdir cavab? Mən, indi deyək oradan da çıx. Bir dəqiqə söz deyim də, bir dəqiqə. Mən o qızdan bir manat pul almamışam, eşitirsiniz. Nə də ki, o qıza deməmişəm ki, evi satmaya bir manat pul. Qardaş, qarışma da bu adamın işinə. Qarışma, xahiş edik səndən. Qarışmayın. Özünüzü qoyun mənim yerimə. Kimsə sizə gəlir, deyir ki... Eləmərəm, mən eləmərəm. Mənə deyibdir burada. Burada deyib ki, mənim o evimi satmaqdan mənə kömək edin, demişəm, mən qələt eləyərəm. Mən hələ 44 yaşında adam, bu qədər təcrübə görmüş, bu qədər insanlar görmüş adam, yaxamı çəkirəm kənara ki, qardaş, mənə lazım deyil. Sabah onun atası inşallah gəlib oturacaq mənim qapımda ki, mənim qızım nə olsun ki, mən demişdim, hirslənmişdim həmin günü, indi hirslənməmişəm. Çörək verdiklərimiz səhərsi günü adamın üzünə qayıdır ki, onda vermişdin, indi vermirsən. Onda tərifləyirdim, indi söyürəm. Yox, yetimə gəl-gəl deyən çox olur, çörək verən az olur. Ay qızım, sən düşün ki, bu evi satırsam, deyirsən yaxında ev almaq istəyirəm. Fərqi nədir, evdir də. Eydə elə qəşəng şərab. Getdim də gördüm də, elə gözəl ev. Evi satacaqsan, mən sənə deyim, pulu əlindən alacaqlar, heç sübut da eləyə bilməyəcəksən. Əlbəttə. Kimə vermirsən, necə vermirsən. Atacaqlar səni küçəyə, gələcəksən Zahir müəllim, mənə kömək elə. Zahir müəllim daha sənə kömək elədiyini eləyib də, niyə eləməlidir? Gül kimi şəraitdə evin var, tək adamsan, sən özünü idarə edə bilmirsən. Dibdə bir yerdədir, aynı Şabə xanım. Nə mağazine yaxın, nə bir şey yaxın. Ay qızım, hamıda bəyəm hər şey lüksdür. Hamıda hər şey yaxındır. Gör nə gözəl şəraitdə evin var. Bir addım buradan olmasın, 10 addım o tərəfə gedərsən. Kimsə doldurur. Gör şəraitdə evdə qalırsan. Sənin başını doldururlar. Mən əvvəldən satmazsam. Sən özünü idarə edə bilmirsən. Sən işi necə idarə edəcəksən? Kimi idarə eləyə bilmirəm? Bax, sən başını doldurursan. Idarə eləyə bilirəm. Sənə elə gəlir. O pulu sənin əlindən alana qədər hər vəd verəcəklər, hər söz verəcəklər sənə. Sonra pulu alacaqlar əlindən. Xərcləyəcəklər, qalacaqsan küçədə. Sözü siz kimə Fərid, qardaş, bala, mən səni tanımıram. Sənin neçə yaşın var, Fərid?
Mənim 21 yaşım var. Mən o qızdan nə pulunu alacağam? Mən başa düşmürəm. Qardaş, söhbət səndən. Niyə də inanmıram? Qardaş, mən hardan inanmayım ki? Bax, mən hardan? Mənə bu qarantı kim verə bilər ki, o qızın pulunu sən əlindən almayasan? Niyə inanmalıyam sənə? Qızın ən özündən soruşdum. Mən görürüm qızdan bu günə kimi bir mat almışam. Xanım, Fəridi hardan tanıyırsan? Nə elədi? Sığınacaqda resepsiyonda işləyir. Sadəcə məndən soruşuyor. Sabahsı gün işləmədi. Bu hardan tapacaq Fəridi? Yox, qardaş, sabahları bax deyirsən ki, gedirsən hərbi xidmətə. Yenə də sağ-salamat getginən. Biz nə bilək ki, sən hərbi xidmətə getməmişdən qabaq, oradan işdən çıxasan yoxsa çıxmayasan, orada qalasan yoxsa qalmayasan. Bu qız o pulu aldı, gətirdi və bu qızın əlində o pul orada qalacaq. İnciməginə, qardaş, burada sənin adın hallanır. İstənilən vəziyyətdə sənin adın hallanır. Lütfen xəttə gözləyin. Elçinə resepsiyon, Elçin vardı bizdə burada. Yadınızdadır, evi yanan oğlan. Resepsiyondan gəlib gecə ilə onun evindən pulunu götürüb. Onun pulunu kimsə həmin orada, bax elə resepsiyonda işləyən oğlan, sizdə orada, Fərid. Sizdə orada resepsiyona işə gəlib düzəlmiş, biz bu təcrübəni görmüşük. Sizdə orada resepsiyonda işləyən bir oğlan Elçindən gəlib 800 manat almışdı, Ceyrandan da 200 manat, 150 manat. Orada deyil idi. Başqa bir sığınacağımızda baş veribdi. Yəni bizdə baş verib bu. Sizin sığınacaqda yox, bizdə baş veribdi. Gəldi, hamıdan aldı pulları, sonra yoxa çıxdı. Adamı nə tapa bildik, nə ipli çıxdı, getdi. Zahar müəllim istəyirsə çıxsın işte, o heç nə eləməyib. O sadəcə olaraq mənim nömrəmdə problem olduğu üçün o öz nömrəsini qoyub orada. Ay Tutu xanım, bax sənin dəfələrlə başıma işlər gəlir də, bu birinci deyil. Bunlar hamısı sənə bir dərs olmalıdır. Qızım, məsləhətsiz, böyüksüz, lazım olsa sənə buradan köməklik olunar da. Burada heç bir inanmaq məsələsi deyil axı. Hə, eləyirlər. 65 minə evi qoymuşam, evi satmamışam hələ. Beh veriblər sizə? Necə? Beh veriblər. Behə. 500 manat. Ayın 5-i satırsan da artıq. Zahar müəllim, mən bir dənə bir söz demək istəyirəm. Ayın 5-i pulu gətirirlər. Ay Tutu xanım, mən sənə bir dənə söz deyim, gözəl bacım. Bir dənə bir söz deyim. Oğlanı tanıyırsan? Oğlan o sitədə sənin adını sən nə qoyub? Masazırdakı evə bu gün getdim də, gəlibsə deyə Nədir? Ay qızım, sən alacağın evi müəyyən eləmisən? Mikrofonsuz hardan ev alacaqsan müəyyən eləmisən? Onda gəlin Zahar müəllim, belə eləyək də. Fərid tapıb bu evi alan adamları. Xeyr, bunlar makler. Zahar bəy, Fərid tapmayıb. Lap mən özüm də bir insan kimi, dost kimi iştirak eləyərəm. Makler Pulu tapın, alqı-satqını mənim əlimlə eləsinlər. Gedək satıram evi. Ay bacı, bu nə alacaqdı? Demir, o müəyyən 65-ə eləmişəm. gəlib yolun qırağından nə alacaqdı axı? Deyir müəyyən eləmişəm də evi. Qırağında olan evlər, obyektlər bahadır. 65 minə çat tapa Sən özün bilməyəcəksən. bilmirsən ki, o qiymət nədir yolun qırağında? Yoxdur, deyir, müəyyən tapa eləmişəm, bilməyəcəksən. Ay sənədsiz bir yeri verəcəklər, sənədsiz sonra da altından ilə qaçacaqlar ki, deyil, sağ ol. Sənki səndə, mənimki Sənəti məndə. olmadan niyə ev alır ki? Orada Sənəti var, bilsən evi nətərdir? O var. yol qırağı deyil, Şahbə. O deyir ki, mən gəlirəm yol qırağına, orada da sənət yoxdur. Mümkün deyil, çünki oradan hər an yol genişlənə bilər, dövlətin proyektləri düşə bilər, layihələri düşə bilər, nə bilim, infrastruktur layihələr ola bilər Biz orada. də araşdıraq, sənəti olmayan ev alman, çıxarışı olmayan ev alman. Niyə alırsan? Saat adında banka qoy, qoy banka adına. Bankda adında olsun. Bilək ki, sən də Onu yeyəcək, xərcləyəcək. Onu xərcləyəcək Zahar bəy, o etibardır. Ev alırsansa başqa Atası məsələ. gəlsin, Almırsansa heç qızına satma. daha yaxın. Satma, vallahi Xırdalandan da daha yaxından bir yer götürsünlər. Yasamal tərəflərdən ola bilər, orada həyət evləri var, daha münasib qiymətlərdir. Valla küçədə qalasan. Səni elə, lümbülümlüt, bax belə, quqquluqu qalacaqsan. Özün bil. O ağıllan sən qabağa gedənməzsən bala. Sən burada 50 dəfə deyilir ki, məsləhətli dongen olar. Addımını atanda biz düşün, addım atqınan. Vallahi billah, mən sizə tam səmimi deyirəm ha. Heç kim gəlib mənim yaxamdan yapışmasın ha, qurban olum sizə. Mən indidən deyirəm. O qədər çörək verdikləriniz, yaxşılıq elədikləriniz, sonra gəldilər, neynədilər? Üz döndərdilər. Yəni, rica eləyirəm. Yəni, Allah da şahiddir. Bizim buradan xəbərimiz varmı qızım? Mən bilirəm, mənə bugün deyilibdir. Mən də bu səhər bilmişim ki, Allah'ın olsun. Mən də bu səhər... Yox, sənin evini satmaq təklifi kimdən gəlibdir? Bizdən gəlir. Denən də bunların hamısını. Makler zəng elədi dedi, mən Tərənnə xanıma yığdım asfanda, heç müəllimə söz atdım, o da baxmadı. Neyniyə bilərdim?
Bax görsən buradan bura. Elçinə səs atıb baxmamısan, bu gün olmasın, təranəyə də sabah yıl olsun. Sabah olmasın, o bir gün olsun. Bir məsləhətlə elə də. Asiman, sən də onun yanındasansa, ən azından fikir bildirməlisən. Sən, bax, tutu, bax. İndi bunun bizə atdığı səsə vaxta baxın. Deməli, evi yerləşdirəndə demir. Nömrə qoyanda demir. Fərid, hansı ki sənin adını Aslan indi dedi ki, orada çox pis sözlər danışır sənin adına və sənin tərəfinə. Yəni, bunu demirsən, səhər behalmağa gelsən, gecə səs atır. Səhər behalmağa gedirəm. Belə deyirlər adama. Bir satmaq barəsində məsləhət eləyirlər ki, ay qardaş, bax bu boyda kömək edirsiniz. Heç olmasa gəlin bir məsləhətləşək. Məni alladarlar. Burada sənin 3-4 dənə vəkilin var. Məsləhət eləməmişəm sizin özünüzdən. Nəyi? Gəl bir də... Sən dedin evi satın, mən dedim satma. Mən demişəm satma. Satma demədiniz də, dediniz yaxşı. Mən dedim. Gördünüz? Bax burada bu üzvüzə durdu mu? Yəni. Demədiniz satma. Mən dedim satma. Demədiniz. Hə. Sadəcə belli elədiniz, əşini demədiniz. Neynəmişəm belə? Belə elədim. Nə dedim? Buradan bura şey elədi. Mən onu yaxşı olaraq qəbul etdim. Dedim, yəqin siz də makler tapacaqsınız. Mən də qoydum sayta ki, yox, belə eləmək. Ay qızım, görsən buradan bura. Yaxşı qarışmamışam. Evi satacaq. Valensiyadan artıq elədim Allah. Nətər? Valensiyadan artıq getdiyimə səhv elədim, Allah'ın da olsun. Ki, yəni mənim də zavabba problemdə başım dişim faktı. Amma Allah'ın da olsun, sadəcə mən köməkçi kimi, yəni oradan deyəsən, yəni Allah'ın canı üçün, yəni mən bu adamla yəni deyəsən ki, bir qismətliyə üçün. Hə də sən istəmirsən satasan, biz demişik ki, köməklik göstərirlər satılmağa. Yox, amma biz qarışmamışıq da. Ola bilər ki, belə deyəm. Tutu, mənə bax bir dəqiqə. Başından əgər belə eləyibsə, o deməkdir ki, sənə makler tapacaq. Mən baxdım sənə dedim, hə, yoxsa yox, nə demişəm? Deyir, yadıma sal. Belə elədiniz. Sən dedin, evi satmaq istəyirsən, mən də belə eləmişəm. Yox, dedim, evi satmaq istəyirəm. Kömək eləyərsiniz, belə elədiniz, heç nə demədiniz. Heç bəlkə də fikrim mənə iş başa düşməkdir. Ay Zaur bəy, bəlkə fikirli olmuşsunuz. O qədər beyninizdə fikir var ki, bəlkə fikirli olmuşsunuz. Öz aləminizdə olmuşsunuz, öz-özünüzə fikir açın. Çünki insanda olur belə şeylər. Gör nə qədər insan var burada, gör nə qədər insan taliyə əlli olunur burada. Ay qızım, bir dənə sən deyirsən, bəlkə həmin fikirli olubdur, sənin fikrin, sənin sözün... Yox, ola bilər ki, məsələn, əlbəttə, demisənsə çox gözəl. Amma sən bunu dəfələrlə, axı, israrla deməmsən ki, bax, müəllim, artıq istəmirəm, mən gedirəm evimi satmağa. 3 gündən sonra... demişəm, Allah soruşum. 2 dəfə demişəm. Mənə demisən? Tərənə xanım. Şeydir, bu, yəni, fərqi yoxdur mənə. İstəyirsən də onsuz da gəlib deyəcəkdim mən, bugün gedib evə baxmışam. Yox, yəni, söhbət ondan gelir ki, qızım, aldada bilərlər, əlindən pulunu ala bilərlər, yazıqsan. Onu ditirəndən sonra sənin heç nəyin qalmayacaq. Bugün getmişəm də evə gəlib, burada deyəcəkdim ki, mən bir dənə hüquqşünas verin, hələ evi hardası 4-5 il satacam. Sən bircə kəlmə Tərənə xanıma demisən ki, efirdə demə atam biləcək. Bugün demişəm də onu, ondan əvvəl demişdim. Demisən ki, efirdən deməyin atam biləcək. Niyə bilməsin? Siz onu o qədər də belə ay pulunu alarlar, aldadarlar bilmə. Onun yarısı yerin altındadır. Sən yamansan. İnsan başı ilə bir dənə belə eləyib, adamın üzünə durursan ki, mənə dedin ki, makler tapacam, sən evi satdıracam. Sən yamansan. Allah sənin şərrindən yox, tapardım da, satdırardım da. Valla sabah siz elə bir şərə salardım. Niyə eləmirəm ki? Burada nə var ki? Tapıb satdırmaq böyük qəbahət deyil ki. Yəni, mən bilmədiyimə görə narahatam ki, qızım, alladardılar. Bax, görürsən, dünən Aslanın yanında sənə dünyanın ən pis ifadəsi ilə səsləndirən bir adam bugün sənin evini satmağına sənə kömək eləyir. Mən necə etibar eləyim ki, sabah o adam sənin arxanda dayanacaq, yoxsa dayanmayacaq. Və gördün iki kəlmədən nə dedi o? Dedi ki, nə vecimədir, mən sabah əskərliyə gedirəm. Mən nəyəmə lazımdır ki o? Nə dəxli var mənə? O satdırmır, Xayzar müəllim. O prosta mənim nömrəmdə problem olduğu üçün öz nömrəsini qoyur. Qızım, qorxuram da, başına dönüm. Sabahların pulunu gətirərsən, gedərsən o sığınacaqda gecə yatarsan, biri də gələr əski ilə belə ağzını tutar, həmin o Fərid və ya dostları kimsə. Pulun da oradan gedər. Mən də sizdən kömək istəyəcəkdim ki, bir dənə hüquqşünas verin. Bunu vaxtında eləmək lazımdır da. Ən azından notarial qaydada alıb-satqı olardı. Mən bəri başdan deyirəm ki, sabahların bizim başımıza burada oyun gətirilməsin. Özün satırsanmı? Özün tapmısanmı? Bəli. Özün alqı-satqıya gedəsənmi? Bəli. Vəkil verəcəm sənə. Ki, yanında olsun. Amma o pul da bankda hesabda adına qoyulacaqdır sənin. Götürülməmək şərti ilə.
Toxunulmamaq şərti ilə. Yox, bir il ərzində o ay gedib 2 dəqiqədən bir kartdan yox. Onu və bir saniyə. Nətər olur o? Reklamlardan sonra danışarıq.